قد افلح من زکاها. Biraz temizdi özü. Biraz temizdi. Tezkiyeli özü. Kurtuluş ortada. Temizlendiyce, günahlardan çekindiyce ne baş vereceği? Günahlardan çekindikçe sen ibadetten lezzet alacaksın. Aa, bu istediğim miymiş? Günahdan çekinmeyi sen hoş gelecek. Bu benim ruhumun acığı geldiği bir şeydi axı. Ben bunu severim, bunu hoşlayıram axı. Qad əfləhə mən zəkkaha. Uşaq görsən bir şey yemək istəmir. Ana deyir, yemir, öldür özünü. Bir dəfə nə ola, biraz dadına bax. Axı bir tane dadına baxandan sonra həmişə onu istəyir yemək. Xoşladığı bir şey axı, bilir ki xoşladığıdır. Baxın, inan Allaha, biraz özümüzü təmizləyə bilsək, içimizi paçılaya bilsək, biz ibadətdən heç vaxt belə məcbur qalxmayacaq namaza, nə bilim, yaxşılığı məcbur eləməyəcək ki biz. Zövq alacaq ondan. Lezzet alacaq ondan. Hoşumuza gələcək. İkinci xeyri nə olacaq o təzkiyənin? İkinci xeyri bu olacaq ki, biz özümüzü paklandıqca, təmizlədikcə istedadlarımız üzə çıxacaq. Çirkili ruh istedadlar da qalıb, itibat olub çıxıb gedib. Davamında nə deyir? Xab əməndə sağ, bədbəxt oldu o insan ki, iç aləmini torpağına ört bastır elədi. Örtmüş yüzümüzü xəbərimiz. Həqiqi ləzzətlərin olmuşuna məhrum. Bu kəlmə ki var, qad xabə mən dəssaha, mühtəşəm kəlmədir. Dəssa kəlməsi ərəb dilində bir başqa yerdə işlənib. Əm yədus suhu fit turab. Ərəblər deyir, qız övladlarını aparlanırlar, torpağın altında bastırırdılar. Turab torpağa deyirlər, yədus su torpağın altında bastırmağa deyirlər. Həmən kəlməni Allah fitrət mövzunda işlədib. Deyir, fitrətinizi torpağla bastırırsınız, xəbəriniz yoxdur. İstedadlarınızı torpağla bastırırsınız, özünüzün xəbəri yoxdur. Özünüzün üstünü örtmüşsünüz. Qəd xabə, bədbəxt o insan ki, istedadlarının, fitrətinin üstünü örtüb, özündən xəbəri yoxdur.